25-də Gənclər və İdman Naziri Fərid Qayıbov Xaçmaz şəhərində Əhməd İdman Klubunun açılışında iştirak edib. Klubda idmançıların məşq prosesini izləyən nazir məşqçi mütəxəssislərlə fikir mübadiləsi aparıb, müvafiq tövsiyələr verib. Fərid Qayıbov Əhməd İdman Klubunun nəzdində fəaliyyət göstərən ağır atlet qazalının fəaliyyəti ilə maraqlanıb. Nazir idman zalının mövcud şəraiti ilə tanış olub və idmançılarla söhbət edib. Tədbirdə nazir müavini Mariana Vasilyeva da iştirak edib.